Çeçer. Çe. Çeç olsun da burada ben de zulüm çekirəm. Bak, bak. Orada döyüş. Gel burada bunlara çavaq çək. Ne kadar olur? Gelsen qabaqda silah tut döyüşsən. Gelsen burada bunlara çavaq çək. Sen. Öpürəm kardeş, öpürəm. Allah. Bunu da şuya görə qeyd edirik. İnşallah Allah'ın köməkliyi ilə. Bir grup deyib gəlmişik. Tasız onu hazırlayır ki, hamı gelsin dərsin gəlsin. Təhsiz yox. Hamız gedəyən oran gəzəyən görəyən az qalıb yani şüyədən. Biz onun eşqində bunu çəkib çabalıq yiyirik.